Sevgilim, nə olar başa düş məni. Mən daha o vaxt ki cavan deyiləm. Unut getsin artıq olub keçəni. Mən daha başqasın sevən deyiləm. Tək deyilik sənlə biz bu dünyada. Bizim tək minlərlə taleylər vardır. Allah bəndəsini əhv edən halda bir insan insana niyə qəddardır? Boğdu hisslərimi mənim qürurum, qopardıb qəlbimdən arzularımı. İnan, çox istədim səni unudum, gizlədib könlümdə duyğularımı. Sevgi o deyildir kimlə ki insan yaşamaq istəyir qalan ömrünü. Sevgi odur, nə vaxt ağrayır bir can, kimsizsə üzərək daim özünü. Sənlə çox çətindir, sənsizsə yaman, gələ bilmirdim mən heç bir qərara. Qısqanclıq gözümü tutmuşdu yaman, sonunda inandım mən bir əğyara. Səssizliyi sevir yalnız xoşbəxtlik, bəzən adam qorxur, danışıb gülə, sən də yandırardın o vaxt üzərlik, qorxaraq kiminsə pis gözü deyə. Qalib gəlmədi o pis qüvvələrə, sənin yandırdığın həmən üzərlik. Sevgilim, inanma bu boş şeylərə, o pisliyə qalib tək biz gələrik. Gözümə sataşdı mənim bir yazı. Bu söz bir alimin ifadəsidir. Qadının edən ən kiçik günahı, kişinin edən ən böyük səhvidir. Odur ki, günahkar qoy olum mən tək, sənsə sil göz yaşın daha ağlama. Bütün mənfiləri müsbətləşdirək, daha mənə qarşı sən kin saxlama. Gəl əl-ələ tutub birləşək yenə, qalan ömrümüzü birlikdə sürək, yenə də oturub mətbəxdə sənlə şirin söhbət edib birgə çay içək. Bircə o dünyadan yoxdur yol geri. Yalnız bu insan üçün kədər qubardır. İtirsək də sənlə cavan illəri, indiki halımız bizim kübardır. Bir yerdə yaşayıb, bir yerdə ölək. Sənlə bir-birimizə bir vaxt söz verdik. Ayırsa da bizi o zalım fələk, biz bir-birimizi uzaqdan sevdik. Biz bir-birimizi uzaqdan sevdik.